Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhərində Xarıbülbül bin Haqq folklor festivalına bu gün yekun vurulacaq. Festival Şuşa şəhərinin 270 illik əlaqədar Prezident İlham Əliyevin sərəncamı ilə elan edilən Şuşa ili çərçivəsində Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Şuşa şəhəri Dövlət Qoruğu tərəfindən təşkil olunub. Sayca 5-ci festivala xarici ölkələrdən müxtəlif folklor üslublarında çıxış edən musiqiçilər, rəqs kollektivləri, həmçinin Azərbaycanın müxtəlif regionlarından folklor kollektivləri qatılıblar. Qeyd edək ki, Xarıbülbül musiqi festivalı ilk dəfə 1989-cu ilin mayında Şuşada cıdır düzündə keçilib. Həmin el festivalı Ağdam rayonunun Abdal Güləbli kəndindən başlayaraq Şuşada davam edərək və Ağdamda yekun konsertlə başa çatdırılıb. Ötən il mayda isə 30 illik fasilədən sonra Xarbülbüt festivalı da öz evinə qayıdıb.